Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Bərdə-Ağdam avtomobil yolunun tikintisinə başlayıb. Ermənistan silahlı qüvvələrinin işğalından azad olunmuş ərazilərə yol infrastrukturunun yenidən qurulması istiqamətində geniş miqyaslı tikinti işlərinin həyata keçirilməsi fonunda işğaldan azad edilmiş ərazilərdə icra olunan yol infrastruktur layihələrindən biri də Bərdə-Ağdam avtomobil yoludur. Başlanğıcını Bərdə şəhərindən götürən yolun uzunluğu 44,5 kilometr təşkil edəcək. Bərdə-Ağdam avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Yeni inşa edilən yol boyunca layihə uyğun suların ötürülməsini təmin etmək məqsədilə 79 dairəvi su ötürücü boru, 500 bucaqlı su keçidi, həmçinin zəruri olan yerlərdə 5 yeraltı keçidi, o cümlədən 2 yeni avtomobil körpüsünün və 1 yol ötürücüsünün inşası planlaşdırılır. Körpülərin biri 1 aşırımlı olmaqla uzunluğu 18,2 metr, biri isə 3 aşırımlı olmaqla uzunluğu 91,3 metr təşkil edəcək. Həmçinin uzunluğu 32,2 metr olan yol ötürücüsünün inşası da nəzərdə tutulub ki, artıq söz gedən yolun 25-ci və 40-cı kilometrli hissələrində yerləşən 18,2 metr uzunluğa malik bir aşırımlı körpünün və 32,2 metrlik yol ötürücüsünün inşasına start verilib. Artıq Bərdə-Ağdam avtomobil yolunun 14-21 və 35-41-ci kilometrli arasında olan hissələrində tikinti işlərinə start verilib.